Deməli 2 gün qardirob təhlilində olduq. Böyük ehtimal bir gün yenə əlavə gərəkli olacaq. Bəzən təbii ki, bu qardirobda nə qədər paltarın olmasından asılıdır. Bəzən belə 1-2 gün çətin, əziyyətli ola bilir. Amma yəni artıq ondan sonra növbəti ən az 3, 4, 5 ay sən rahat olursan, bilirsən hər gün, hətta belə hər gün hansı görüşə nə geyinəcəksən, istər ailə ilə gəzinti olsun, istər dostlarla gəzinti olsun, istər iş görüşmələri olsun, toy, şənlik, tədbir, yəni bütün bunlar hamısı ölçülür, biçilir, kombin olunur, şəkilli şəkildə yəni sahibinə təqdim olunur. 4 ay, 5 ay ən azından növbəti sezonda həm şık, həm yəni bəlli bir stilə sahib olursan, hər getdiyin yerdə tərzini ortalığa qoymuş olursan, göstərmiş olursan, həm də başın rahat olur hər gün bura nə geyinim, ora nə geyinim deyə düşünmürsən.